Şəkidə Kənd Təsərrüfatı Nazirliyi tərəfindən regional müşavirə keçirilib. Müşavirədə Nazirlik əməkdaşları, bölgədə fəaliyyət göstərən Nazirliyin qurumları və fermerlər iştirak ediblər. Müşavirə taxılçılıqda mövcud vəziyyət və qarşıda duran vəzifələrə həsr edilib. Şəki ölkənin ən iri taxılçılıq bölgələrindən biridir və ölkənin 10% taxılı burada istehsal edilir. Ancaq cari ildə yaşanan quraqlıq səbəbindən Şəkidə 17 min hektar sahənin məhv olması məhsuldarlığa mənfi təsir göstərib. Bu səbəblə də müşavirədə Şəkidə və ətraf rayonlarda taxılçılıq üzrə son 10 ildə mövcud vəziyyət təhlil edilib. Bu vaxt ərzində olunan dəyişikliklər, iqlim dəyişikliyi, yeni toxumlar və texnologiyalar barədə fermerlərə ətraflı məlumat verilib. Analoji halın təkrarlanmaması üçün bütün aqrotexniki qulluqların vaxtında və yerindən görülməli olduğu fermerlərə tövsiyə edilib. Eyni zamanda iqlim şəraitinə uyğun yeni növ toxumların istifadə edilməsinin vacibliyi vurğulanıb. Belə ki, əsas məqsədlərdən biri ərzaq baxımından keyfiyyətli məhsul istehsalı həyata keçirməkdir. Tədbirin sonunda öz fəaliyyəti ilə fərqlənmiş fermer, aqronom və mexanizatorlara fəxri diplomlar verilib və fəaliyyətlərində uğurlar arzulanıb. İndi bildiyiniz kimi hazırda növbəti ilin məhsulu üçün payızlıq taxıl əkinlərinə başlanmasına az müddət qalıbdır. İndi hazırlıq işləri gedir, torpaq bezərmə işləri gedir. Ona görə də ötən illəki görən o qüsurların təkrarlanmaması baxımından, qabaqlayıcı tədbirlərin görülməsi baxımından yeni texnologiyaların, torpaq qoruyucu əkinçilik sisteminin, nəmlik qoruyan texnologiyaların tətbiqi istiqamətində fermerlərə tövsiyə verdik. Yəni bu nədir? Birinci növbədə, yəni torpaq, yəni əkiləcək taxıl sahəsində şumun vaxtında aparılması çox önəmlidir. Sortların düzgün seçilməsi, yəni bölgələrə uyğun, torpaq iqlim şəraitinə uyğun, yəni hansısa başqa bölgəyə uyğun gələn sortun gətirib Şəki rayonunda onun fermer təsərrüfatlarında əhmək yox. Burada sınaqdan keçmiş, bura üçün tövsiyə olunan əkinçilik elmi tədqiqat institutunun alimləri tərəfindən burada öz əksini tapan və belə deyək də tam öz təsdiqini tapmış sortların əkilinə üstünlük verməsini xahiş etdik.